Bugün Müasir İncəsənət Mərkəzində Leylinin Rəngli Dünyası 2 adlı sərgi təşkil olunub. Balaca rəssam Leyli Heydərlinin sərgisində 100-dən çox rəsim sərgisi təqdim olunub. Sərgiyə gələnlər balaca istedadın əl işlərini maraqla izləyib onun fəaliyyətinə uğurlar arzulayıblar. Mən çox sevirəm rəsmi, çox sevirəm rəsim işləməyə, çox sevirəm sətləri, onun, bəli. Texnikası çox xoşuma gəlir. Burada nə qədər sərgi var? Sərgidə nə qədər əsərlər var? 110, 103, belə. Neçə müddət sərgi? 8 ilə. 8, yəni 2, bəli. Neçə yaşından başlamışsınız? 2 yaşından. 2 yaşından. 2 yaşından. Gələcək yaşlarım nədir? Yaxşı təhsil almaq. Tələbəsinin uğuruna sevinən müəllim Sarə Əfəndiyeva Leyli Heydərlinin digər tələbələri arasında seçilən olduğunu deyib. Bu sərgi haqqında onu deyə bilərəm ki, Heydəri Leyli mənimlə 3 yaşına məşğul olur da, dərniyə gəlib yazılıb. Belə bir sərgi 2014-cü ildə də təşkil olunmuşdu. Bizdə 50-yə yaxın əl işləri var idi. İndi də bu onun artıq ikinci sərgisidir, hansı ki bir 100-dən artıq əl işləri var. Qeyd edək ki, Leyli Heydərli hazırda 6 saylı məktəb liseyin 6-cı sinifində təhsil alır. Kiçik yaşlarından rəsimlər çəkməyə başlayan Leyli 2009-cu ildən Uşaq Rəsim Qaleriyasında ilk rəsim dərslərini almağa başlayıb. Hazırda Tofiq İsmailov adına Uşaq Gənclər Yaradıcılıq Sarayında rənglərin gözəlliklərini öyrənməyə davam edir. İstedadlı balaca bir sıra müsabiqələrin diplomantı olub. Cabir Məmmədov, Nalə Məhərrəmova, Cəlil Rəcəbli, Səstəvə.